alırık satırık lan sen. Ne diyorum sen? Gel gel şu iki devamdan gitmişim. Ne alırık alırık satırık. Daha ödev yoktu. Çok iyi gözler. Gel gösterin manatı sana. Vallahi yoktu kamera. Verdi satırık. Kamera çeksin. Manat ucuzlaşandan bəri valyuta dəyişmə məntəqələrinin önü adamla dolub daşır. Hər kəs əlində olub qalan 3-5 manatını dollara dəyişmək istəyir. Təbii ki, tapa bilsə. Belə getsə dollar bir yana, heç pullarını dəyişməyə məntəqə də tapmaya bilərlər. Bir neçə gündür ki, Mərkəzi Bankın valyuta dəyişmə məntəqələrinin lisenziyasının ləğv ediləcəyi, yəni məntəqələrinin fəaliyyətlərinin dayandırılacağı barədə mediada xəbərlər gəzir. Hələ ki, nə rəsmi təksif var, nə də təsdiq reaksiyası. Ancaq qərarın lap yaxın günlərdə qəbul edilə biləcəyi barədə xəbərlər ara vermir. Bəzi ekspertlərin fikrincə bu zəruri addımdır və Mərkəzi Banka öz pul siyasətini dəqiqləşdirməyə üzən məzənnəni nəzarətdə saxlamağa imkan yaradacaq. Amma bununla razılaşmayan ekspertlər də var. Onlar belə düşünür ki, valyuta dəyişmə məntəqələri ləğv edilərsə, insanlar arasında inamsızlıq və hay-küy biraz da arta bilər. Bankların fəaliyyətində də problem yarana bilər. Uzun növbələr, gərgin iş də öz yerində. Valyuta dəyişmə məntəqələrinin qapadılması qara bazarı da dirildib genişləndirə bilər. Valyuta dəyişmə məntəqələrinin ləğv edilməsinə ehtiyac yoxdur. İqtisadçı ekspert Əkrəm Həsənov deyir ki, belə məntəqələr üzdə bankların tərkibində olsalar da əslində biznesmenlərin əlində cəmləşir. Vəziyyət yaxşı olan dövrdə həmin valyuta dəyişmə məntəqələri bankların və Mərkəzi Bankın ümumi siyasətindən kənara çıxmırdılar. Amma böhran anında həmin valyuta dəyişmə məntəqələri görəndə ki, Mərkəzi Bank onları kifayət qədər dollarla təmin etmir və daha çox pul qazanmaq üçün onlar başlayıblar Mərkəzi Bankın o müəyyən etdiyi valyuta dəyişmə məzənnəsindən kənara çıxmağa. Və Mərkəzi Bankdan bunların öhdəsindən gəlmir. Mərkəzi Bank və banklar həmin o valyuta dəyişmə məntəqələrinin əsl sahibləri qarşısında gözü kölgəli olduqları üçün və onların öhdəsindən gələ bilmədiyi üçün istəyirlər ki, ümumi qərarla hamısını bağlasınlar ki, həmin o valyuta dəyişmə məntəqələri artıq öz istədikləri kimi dollar manat mübadiləsini aparmasınlar. Azərbaycan dövləti ümumiyyətlə açıq siyasət aparır. Milli Məclisin İqtisadiyyat Komitəsinin üzvü deputat Vahid Əhmədov məntəqələrin ləğvini vacib sayır. Amma bu işi mərhələli aparmağın önəmini vurguluyor. Digər dövlətlərdə də ümumiyyətlə valyuta dəyişmə məntəqələri ümumiyyətlə yoxdur. Bankların özlərində qayda qanun qurulub və banklarda istənilən adaya gedib valyutanı dəyişə bilər. Mənim aldığım məlumata görə son vaxtlar bu valyuta dəyişmə məntəqələrində əlaqədar ciddi problemlər yaranır bu devalvasiyadan sonra olaraq. Ona bəra Azərbaycan Hökuməti Mərkəzi Bank belə bir qərar qəbul edir. Mən onun ümumiyyətlə tərəfdarıyam ki, bankların filiallarında ayrıca şöbələr açılsın və valyuta dəyişmə istənilən adaya valyuta girib orada dəyişdirir. Həm valyutanın təmizliyinə, həm də ki, oradakı nisbətə heç bir problem yarana bilməz. Məsələnin bir başqa incəliyi də var. O da valyuta dəyişmə məntəqələrinin sahibləridir. Azadlıq radiosu dəfələrlə cəhd göstərsə də məntəqə sahibləri məsələyə münasibət bildirmək istəmədilər. Qalır bunun səbəbini açıqlamaq. Mövzuya qayıdacaq. Sən niyə çəkirsən?